Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində hündür quru ərazidə Yetimə məktəbə yaxın belə bir 3 otaqlı həyət evi satılır. Hazırda evin içərisindəyik. Yəni həyətin də evin də kupçası var. Yəni trapı var həyətin, kombi aparat qoymaq üçün yeri var, zirzəmisi var. 5 daş hündürlüyündə tikilib. Biz daxil oluruq evin içərisinə. Hə bir də ki, həyətin navesi var. Yəni, daxil oluruq evin içərisinə. Bura dəhlizidir. Döşəməsi laminatdır. Bura mətbəxidir. Kombi sistem yerləri qoyulub. Ev iki daşdan tikilib. Bura bir otaqdır. Bura sanitar qovşağıdır. Bu ikinci otaqdır. Bu da üçüncü otaqdır. Yəni qubçalıdır. Evin də torpağın da kupçası var. Start qiyməti 83 min manatdır. Endirim olacaq. Diqqət çəkir, çox sağ olun. Kanala abunə olmağı unutmayın.